Oktyabrın 12-sinə gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah başda Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulut olacağı, arabir tutulacağı gözlənilir. Bəzi yerlərdə az yağış yağacağı ehtimalı var. Gündüz yağışda fasilə olacaq. Şimal şərq küləyi gündüz arabir güclənən şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 13-16 dərəcə isti, gündüz 17-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 766 mm civə sütuna yüksələcək. Nisbi rütubət 60-70% olacaq.